Peygamber Sallallahu əsabilərindən Surakası İbn-i Məlik haqqında şey okumak istəyərdim. İnşallah vaxtımız var. Yəni, Surak İbn-i Məlik sonradan əlbəttə İslamı qəbul edənlərdə olur. O vaxt ki, Qureyş artıq toplanmışdı bir yerə ki, nədir? Məhəmməd Peyğəmbər artıq hicrət edib, Peyğəmbər Sallallahu əleyhi və səlləm gizlində Əbbəkindən çıxır və sonra Qureyş xəbər tutanda ki, Peyğəmbər Sallallahu əleyhi və səlləm Mədinəyə hicrət edib, nə edirlər? Bir yerə toplanırlar, elə kim onu geyib gətirsə, nədir? Ona 1000 dənə dəvə verəcək. Çünki onlar istəmirlər ki, Peyğəmbər Sallallahu əleyhi və səlləm nə edəsin? Hicrət etsin. Hətta rivayətlərə gəlir ki, yəni gəlirlər Əbbəkin evinə və bu vaxtı Əbu Cəhəl gəlir, qapısını döyür və Əbbək radiyallahu anh qızı çıxır, yəni Əsmə qızı çıxır, deyir ki, atan haradadır, deyir ki, bilmirəm. Bu vaxtı deyir, elə bəşirlə vurdu, Əsmə neynədi, üz üstə yerə yıxıldı. Və sonra Qureyş deyir, çox həqiqətən də dəli olmuşlar, yəni Peyğəmbər s.ə.v-in getməsindən, yəni bunu özlərinə bağışlaya bilmirdilər, çünki istəmirdilər ki, Peyğəmbər s.ə.v getsin, başqa yerdə dəvəti yayısın, İslam dinini yayısın. Ona görə inədilər, axırda toplandılar ki, kim gedib bunu gətirsə, kim bunu yeyib gətirsə, ona nədir? 1000 dənə dəvə verəcək. Hətta 100 dənə dəvə verəcək. Hətta Peyğəmbər s.ə.v-in arxasında getirdilər, amma Peyğəmbər s.ə.v-in Əbbəkir adına bərabər mağaradan eləmişdi, gizlənmişdi. Amma Allah nədir? Qorudu. Hətta mağaranın önünə gəlirlər, amma mağaranın içərisində olan Peyğəmbər s.ə.v-in hətta Əbbəkir adına neynirlər? Görmürlər. Hətta deyir, onlar ayağının altına baxsaydılar, bəs nə edərsə onu görərdilər. Əbbəkir radiyallahu anh deyir, bu vaxtı narahat olur. Narahat olur və ağlayır. Peyğəmbər sən deyir, nəyə görə ağlayırsan? Deyir ki, ey Allahın Rəsulu, öz nəfsimə görə ağlamıram. Qorxuram deyir, sənə zərər toxunanda. Çünki onlar deyir, ayağının altına baxsalar, səni bizi görəcəklər. Yəni, böyük bir ləhətə xəsən ya Əbubəkir. Ey Əbubəkir, üzün çəkmə, fə innallah mənə. Allah bizimlədir, yəni bizi Allah sana inəyir, qoruyur. Bu vaxt Allah deyir, Əbubəkir adayan qəlbindən nə edir? Sükunə saldı. Hətta diğer rivayətlər buyurur ki, o bəziləri, əlbəttə ki, yəni bu Əbubəkir adayan Peyğəmbər s.ə.v-lə hicrət eləməsi Əbubəkirin fəzilətinə kifayətdir. Yəni gör Allah nə edir? Onu Peyğəmbər s.ə.v yolda seçdi hicrətinə. Hətta Peyğəmbərlə bərabər oldu. Hətta rivayətlərə gəlir ki, Əbubəkir adayan əqrəb sancı tərpənmir ki, birdən kafirlər görərlər. Sonra görür ki, Peyğəmbər Əbubəkir adayan inildiyi. Deyir, nəyə görə inildiyisən? Deyir, əqrəb sancı və səs çıxarmadın ki, birdən görərlər. Və Peyğəmbər Əbubəkir adayan ona dua edir, şəfa tapır. Subhanallah. Amma bəzi mürtədlər sizə deyirlər, mürtədlər. Astok. Yəni, mürtəd adalara düşər. Deyir ki, Əbubəkir adayan onu düşmək kimi göstərmək istəyirlər. Deyir, Əbubəkir adayan ayağını çıxarmış ki, kafirə görsün onu. Lə eyləh Yəni, bundan böyük mürtədli olar. Peyğəmbər s.ə.v-dən bəyadır olur. Allah sana ayə indirir. Allah da ayədə buyur, hansı o yoldaşına bərabər mağaradaydı. Dedi ki, qorxma, Allah bizimlədir. Hansı tarixdə buyurur, əqrəsən tərdən deyib, vardır ki, ayağını çıxat ki, Peyğəmbər öldürsün. Elə onda ehtiyac yoxdur, elə ki, keyif müşriklər deyərdir ki, Məhəmməd mənlə qaçır. Elə ki, evvəlcə xəbər verər də, əgər Əbubəkir adam düşmənçilik istəyirsə. Elə əvvəlcə deyərdir ki, mənlə gecik, gəlin öldürün. Yani görürsün nə qədər cahil qəlbləri səkdə, murdardırlar ki, inirlər, bunun Əbubəkir adamlar hətən edilmişdilər, amma keç nə edir, nail ola bilmirlər. Ondan sonra Qureyş buna da çatmayandan sonra dedilər ki, ən yaxşı odur ki, aramızda elan edir, kim bunu gətirsə, ona nədir? İstər biri olsun, istər ölü olsun, ona ən yaxşı dəvələrdən 100 dənə dəvə verəcəklər. O vaxt Surak ibn-i Məlik Əl-Mədrəci gəlir Qureyşin söhbətinə, hansı ki yolda keçəndə Əbubəkirlə Peyğəmbər s.ə.v görmüşdü. Sadəcə fikir verməmiş, görmüşdü ki, onlar nə edirlər, gedirlər. Bu vaxtı onlar gəlir bunu danışanda, Surak da bunu eşidir. Amma demir ki, mən gördüm. Çünki istəyir ki, gelib özü gəlsin, özü qazansın dəvələri. Özü gəlsin, dəvələri gətirsin, yəni Peyğəmbər sana xəbər versin, ne deyir, mal dövlət hərisliyi başlayır, demir ki, mən onu görmüşəm. Bu vaxtı qayıdır evinə, deyir ki, mənim heyvanımı hazırlayın, yəni atımı hazırlayın. Deyir, üç, mən deyir, onları deyir, öz yanımdan dikirsən, görmüşəm. Deyir, zənn edirəm ki, o deyir, Məhəmməd, Əbubəkir və onları yol göstərən idi. Bu vaxt nə edir? Sıraq ibn-i Məlik atını hazırladı.
Və bunların, yəni Peyğəmbər onun arxasında getdi ta bir vaxta qədər ki, artıq neynədi? Onlara yaxınlaşmağa başladı. Yəni artıq neynədi? Yaxınlaşdı, artıq görürdü onları. Ümumiyyətlə, Fransada Sıraqlı Məlik çoxlu at sevən, ən gözəl neynirdi? Atları neynirdi? Saxlayırdı və yol səfərə çıxan bir insan idi. Sıraqda yaxınlaşır, yaxınlaşmaq istəyir ümumiyyətlə və bu vaxt neynir? Oxunu çıxardı ki, atsın onları vursun, bir əli bir tutulub qalır. Çünki altında qoruyur. Yaxınlaşmaq istəyəndə və görür ki, atın ayaq arxa hissəsi yerin içərisinə girdi. Subhanallah. Yerin içərisinə girdi, bu vaxtı deyir ki, qışqırır. Deyir, Allah doyur indi, Allah sana ne neynəti, mən bu bəladan tutarsam, heç kimsəyə deməyəcəm, geri qayıtacaq. Peyğəmbər sana dua eləyir, Allah sana neynəyir, onu bu müsibətdən qurtarır, yenə neynəyir, tamahkarlıq basır, yenidən Peyğəmbər s.ə.v. arxasına getmək istəyəndə, yenidən neynəyir, atın ayaqları girir yer içərisində. Bu vaxtı deyir ki, görür ki, artıq çıxış yolu yoxdur, deyir ki, mənim gəldiyim atı, atı zəmini olan yemək, hər şeyi götürür, o mənə dua eləyin, mən deyir, qayıdacağım. Heç kimsə də bu barədə xəbər verməyəcəm. Bu vaxtı Peyğəmbər səsim gəlir, yəni özü. Özü deyir ki, ey Məhəmməd, mən bilirəm sənin dini həyətdə zahir olacaq. Mən deyir, sənə deyir, əhd verirəm ki, mənlə heç kimsəyə xəbər verməyəcəm, amma sən mənim belə bir kağızda yaz. Yaz ki, bu nədir? Mən sənə nə vaxtı gələndə yanıma, mən bilsin ki, mən Sıraqayam, sən mənə nə edirsən, hörmət edirsən. Yəni sən məni o vaxtı bağışlayarsan. Peyğəmbər sənə Əbubəkirə əmr eləyir, Əbubəkir yazır. Yəni orada yazır. Və sonra neyini Sıraqa geri qayıdana Peyğəmbər sorsan ona bir dənə söz deyir. Və keyfə bikə ya Sıraqa idə ləbikdə sivara kisra. Deyir ki, Sıraqa, necə olar ki, vaxt gələcək ki, sən deyir o Kisranın, yəni Fars İmperiyasının padşahının deyir, tacını başına qoysan, neyniyəsən o vaxtı? Sıraqa dəhşdə gəlir, deyir ki, Kisrayı qurmuş, yəni Fars İmperiyasının böyüyü, onun tacı mənim başımda olacaq, deyir ki, bəli. Sıraqa dəhşdə gəlir ki, necə ola bilər bu? Yəni heç vaxt bunu eləyir, fikirdə gətirmir. Bu necə baş verə bilər? Fars İmperiyası hara, mən hara, onların kim üçün mübarizə aparacaq ki, onların deyir, tacını mənim başıma qoysunlar. Neyir? Sıraqa əlbəttə geri qayıdır və geri qayıdanda görür ki, yenə də insanlar çıxıb axtarmağa, deyir, geri qayıdın, deyir, mən o qədər axtarım tapmadım, siz haradan tapacaqsınız? Yəni, belə neyir? Peyğəmbər s.ə.v və Əbubəkir r.ə. əlbəttə ki, Mədinəyə enirlər, hicrət edirlər. Və o vaxt vaxt gəlir ki, Peyğəmbər s.ə.v artıq neyir? Məkkəyə gəlir. Yəni, Atəli Peyğəmbər s.ə.v Məkkəyə gəlir. Bu vaxtı Sıraqa deyir ki, gedib Peyğəmbər s.ə.v yəni Məhəmməd deyincəm, görüşəcəm. Peyğəmbər s.ə.v Cuhran edilən bir yerdə olanda gəlir içəri, sahabələri aralayalı, deyir ki, Peyğəmbər Məhəmmədi görmək istəyirəm. Deyir ki, uzaqlaş burdan, sənə nə işin var Peyğəmbərlə? Deyini yenə də o basa-basa yara-yara gedir yanına, deyir ki, ya Rasulallah, dedim ki, ey Allahın Rasulü, mən Sıraqa bin Məlikəm. Bu da sənin mənə yazdığın o vaxtı kağızdır. Peyğəmbər buyurur ki, yaxınlaş mənə. Deyir, yaxınlaşdım və deyir, İslamı dini nədir? Qəbul edin, deyir, əşhədən lə iləhə illallah, o əşhədən lə Muhammədən Rasulullah. Və deyir, bir çox az keçmədi, sonra Peyğəmbər s.ə.v vəfat elədi bir neçə ay sonra və Sıraqa deyir, çox neynədi, hüznü çəkdi ki, hansı ki, mən deyir, Peyğəmbər s.ə.v-in arxasına getmişdim, 100 dənə dəvəyə görə onu öldürmək istəyirdim dünyaya görə. Amma deyir, qulağa hamısı deyir, bütün bu dünya deyir, Peyğəmbər s.ə.v-in yəni, dırnağının qiyməti ola bilməz. Ən iyi peşman olur. Və həmçə deyir ki, ey Sıraqa deyir. Yəni, farsın deyir, farsını başına qoysan nə olacaq? Şübhan olur. Və o vaxtı Peyğəmbər s.ə.v-in söz neyniyir, yadından çıxmır. Və Ömər Xattabın zamanında farslarla savaş olur və müsəlmanın neyni əlbəttə ki, farslara qələbə çalır. Buna görə Ömər Xattab düşmənçi edirlər. Qələbə çalır və məğlub olurlar və bir dəfə Ömər İbn Xattab oturanda və ona gətirirlər. Bütün gətirib önünə qoyurlar, yəni qəniməti gətirəndə önünə qoyurlar. Bütün o farsının tacı, bilədikləri, qızıl əşyası, hamısını qabağına qoyurlar və Ömər İbn Xattab sağa-sola baxır ki, bunu kiməsə versin içərisində.
Yani kime verin bunu, ne edeyim, kime verin? Bu vakti Sıraka'nı görür. Sıraka'nı çağırır ve hamısını ona giydirir, başına koyup acı, yerine giydirir. Ne edeyim? Sonra ona satıp bakır, deyip bəh bəh, ərbəri var, bəh bəh deyirlər. Yani ne güzel yaraşır, təəccüblü olanda. Deyir, ərəb, yani babacı bir ərəb, başına deyir, baş imkanatını deyir, iki sıranın neyini koyur, tacını koyur. Sollarında da bilezikleri. Sonra deyir, Sıraka deyir, ellerini semaya kaldı, dedi ki, ey Allah'ım. Deyir, bu mal devleti deyir, sana en sevimli olan deyir, Mehmet Peygamber görmedi. Ondan sonra ne dedi? Abu Bekir görmedi. Hansı ki, bunların içerisinde sana neyin en sevimlisi kim idi? Bunlar. Ve de sen bana verdin deyir. Sana sığınıram deyir. Bu mənim de etdiyim o yaxşı əməllərin karşılığı olmasın. Sonra ne dedi? Hamısı bir müsəlmanlar arasında paylaşdı deyir. Ama ne Peygamber sallallahu aleyhi ve sellem'in o dediği nedir? O möcüze diye hadise neyine baş verdi. Hatta Ömer Fattah yedi deyip bəh bəh. Ne güzel yaraşır sana. Yani Peygamber sallallahu aleyhi ve sellem'in nedir? Kısa Sıraka bin Malik'in hayatından idi. İnşallah sıra bizi eşitliği faydalanmalı.